Salam əziz şagirdlər, biz keçən dərs sizinlə istiqamətlər mövzusunu keçdik. Bugün həmin mövzunun tapışdıqlarına gəlin yaxından tanış olaq. İş dəftərində səhifə 20-də çalışma 1-ə diqqət edək. Burada bizdən belə bir sual soruşulur. Plana əsasən suallara cavab verin. Bizə kiçik bir ərazinin planı verilib. Planın miqyası bir bölünsün 10.000 miqyasındadır. Burada ilk baxışdan biz baxanda mərkəzdən axan Qaraçay çayını görürük. Çayın sağında və solunda çəmənliklər yerləşir, meşələr yerləşir, aşağıda yarğanı görə bilərik və müxtəlif yaşayış məntəqələri burada göstərilir. Gəlin bu planla bağlı suallara cavab verək. Suallar belədir. Qaraçay çayı hansı istiqamətdə axır? Sualın cavabına baxaq. Əlbəttə ki, şəkildə diqqət eləsək, Qaraçay çayının bizdən şimal-qərbdən cənub-şərqə doğru axdığını demək mümkündür. İkinci sualda bizdən soruşulur ki, A və B məntəqələri arasında A və B məntəqələri çayın hansı sahilində yerləşir? Plana diqqətlə baxsaq görərik ki, A və B məntəqələri çayın cənub tərəfində yerləşir. Növbəti sualda A və B məntəqələri arasındakı məsafəni soruşur. Biz diqqət elədiksə, bayaq planın miqyası 1 bölünsün 10.000 idi. Bu o deməkdir ki, xətkeşin hər 1 sm-nə reallıqda 100 metr məsafə düşür. A və B məntəqələri arasında məsafənin 7 santim olduğunu bilsək, məsafənin həqiqətən 700 metr olduğunu müəyyənləşdirə bilərik. Və dördüncü sualda, planda şərt işarələrinin hansı növlərindən istifadə olunub? Ya da salsaq, bilərik ki, şərt işarələrinin 3 növü var, konturlu, xətti və miqyasız. Hər 3 növündən planda istifadə olunmuşdur. Növbəti çalışmada bizdən soruşur ki, ikinci məntəqənin birinci məntəqəyə nisbətən hansı istiqamətə yerləşdiyini yazın. İstiqamətləri yadınıza salsaq, görərik ki, ikinci məntəqə birincidən şimal-qərbdə yerləşir. Növbəti çalışmada isə bizdən soruşur ki, bəs birinci məntəqə ikincinin hansı istiqamətində yerləşir? Birinci məntəqədən də ikinci məntəqədən yerləşir cənub-şərq tərəfdə. Növbəti çalışmaya baxaq. Bizdən növbəti çalışmada soruşur ki, hər bir şərt işarəyə aid nümunələr yazın. Yada salaq, şərt işarələr 3 qrupa bölünür. Konturlu, xətti və miqyassız. Plana diqqət eləsək, orada konturluya aid olanlardan çəmənlik var, kolluq var, xəttlərə aid olanlardan orada biz çay və yolları görə bilərik. Amma miqyassız aid isə orada yarğan və körpüdən istifadə olunmuşdur. Və burada bizdən doğru və yanlış fikirləri seçməyimizi istəyir. Gəlin cümlələrlə tanış olaq. İlk cümlə belədir. Çayın hər iki sahilində çəmənlik var. Diqqət eləsək plana, bəli, çayın hər iki sahilində çəmənlik var. Bu, doğru fikirdir. Növbəti fikirdə bizdən soruşulur ki, aşağı kənd kəndi yolun kənarında yerləşir. Bəli, bu da yolun kənarında yerləşir, bu da düzgün fikirdir. Və sonuncu olaraq yazır ki, yarğan planın cənub şərqində yerləşir. Xeyr, yarğan planın cənub şərqində yerləşmir. Bu da burada yanlış göstərilmiş fikirdir. Və son olaraq səhifə 21-də üçüncü çalışmaya nəzər salaq. Belə bir çalışma var burada. Təyyarələr hansı istiqamətdə hərəkət edirlər? İstiqamətləri yada salsaq, istiqamətlərdə biz dedik ki, 4 əsas istiqamətlər var. Şimal, cənub, şərq, qərb. 4 aralıq istiqamət var. Diqqət eləsək şəkillərə görərək ki, birinci təyyarə qərbə tərəf uçur. Üçüncü təyyarə şərqə tərəf uçur. Altıncı təyyarə şimal qərbə tərəf uçur. Dördüncü təyyarə şimal qərbə tərəf uçur. Burada həm də 4-cü təyyarənin 2 istiqamət uçduğunu görə bilərik, həm də o uçur cənub şərqə tərəf. Burada verilən cədvəldə biz onu sizə göstərmişik. Bugünkü mövzumuz bu qədər, tapışıqlarımız bu qədər. Ümid edirəm, mövzumuz sizin üçün effektiv oldu. Gələn dərslərdə görüşənə qədər. Sağ olun, uşaqlar.